B statüyləri, imxı mədviyyatları, Əlincə Saray, bizim ev mebel şəhərinin sponsorluğu ilə İbo Show başladı. Ən yatda qalan, ən maraqlı və
dillər əzbəri olan şousu gəldi. İbo Show efirdə də axşamın xeyri Azərbaycan televiziyasının tamaşası var. Ramazan bayramınız mübarək, əziz müsəlmanlar, əziz azərbaycanlılar, bütün dünya azərbaycanlılarının Ramazan bayramını təbrik edirəm. Bu bir ay ərzində Allah xətrinə oruç tutdunuz. Orucunuz Allah tərəfindən qəbul olsun, namazınız, bugün kəsdiyiniz qurbanlar qəbul olsun, dualarınız qəbul olsun inşallah. Mənim arzum budur ki, elə ac qalmaq ancaq Ramazan ayında bizə qismət olsun. Hər zaman ruzumuz bol olsun inşallah. Bayram mübarək Azərbaycan, bayramınız mübarək dəyərli mənim dostlar. Ona bax hələ, hara getdin? Qaçdın, getdin, gəl bura. Həmid müəllim, necəsiz? Həmid qrup. Nə var, nə yox, Həmid müəllim, bayramınız mübarək. Çox sağ ol, əziz qardaş, sizin də bayramınızı təbrik edirəm. Bütün Azərbaycan xalqının bayramını təbrik edirəm, Ramazan bayramını. Allah bütün tutulan orucları Allah Taala qəbul eləsin. Amin. Allah xalqımıza həmişə xoş gün qismət eləsin. Amin. Toy bayram qismət eləsin. Bizim xalq gözəl xalqdır. İbrahim bəy, çox sağ ol, sən bizi verilişinə dəvət etmisən. Maestro necədir? Gözəldir. Mən bugün Elxan dostum var, qardaşım Ucardan. İnşallah ayın 12-si onun əmisi oğlunun toyudur. İnşallah Elxan orada görüşərik. İnşallah. Bəlkə qismət olsa siz də apardıq. 12-si? Bəli. 12-si işim var. Vay dədə, vay. Maestro necəsən? Bugün sənə kefsiz belə qaşqabaqlı görürəm. Həmişə belə olmamısan. Nədir? Bir dənə sintezat rifası gəlib artıq kefim pozdur. Yox, o da dostumuzu, qardaşımızı. Hər şey əladır. Çox gözəldir İbrahim bəy. Çox sağ ol yenə bizi bura bugün dəvət eləmisən. Burada musiqisi dostlarımız əyləşib. Zərb alətində Nəbi qardaşımız. Aha. Xalid nağarada, Muxtar piyanoda, İlham müəllim klarnetdə, Rəşad qarmonda, bizim bir dənə də musiqi qonağımız var, qardaşımız. Elməddin qardaşımız, sintezator ifaçısı. Dedim bəlkə qaşqabaq ona görə. Yox, yox, o da bizim dostumuz. Bəzən olur axı. Müğənni dostumuz. Sən paxıl musiqisi deyilsən. Allah eləməsin. Bizə qonağa həmişə başımız üstə yerimiz var. Yer var. Bəhəm bəhəm, bugün bir-birinə gözəl müğənnilərimiz var. Az sonra. Az sonra. Çünki Həmid burada varsa, bəli. Çünki bugün burada Həmid qrupu varsa, burada bir şou da var. Şou var. Bugün buranı nətər lazımdır gəlmiş. Elə ki, sabah da canlı efirdən, buraları partlatma. Yox, bugün partlatacaq inşallah. Sabahki musiqisə şikayətlənməsin sən. Sağ ol, davul Vüsal. Azərbaycanda nədir? Artıq Azərbaycan hüdudlarından kənarda tanınır. Vüsal, necəsən? İbrahim müəllim, sizə təşəkkürümü bildirirəm. Dəyərli qardaşlarım, sizi öpürəm. Hər bir biz əzizsiniz. Sən elə bir qardaşdansın, təmənnasız qardaşsın. Ha vaxt demək istəmişəm ki, İbrahim, orada tək-tük aparıcı var ki, 4 dənə, 5 dənə. Azərbaycanda 4-5 dənə tutarlı aparıcılar var. Yəni sadə, səmimi, ürəyi, paxıllıq olmayan aparıcılar. Birin sənsə, Mətanət xanımdır, İslamdır, Atəşin xanımdır, Dilarə xanımdır. Sən onlarla hamısını... Onlarla mən... Niyə, o gün Zaur'un da çəkdim paylaşdım. Zaur da dostumuz. Yox, yox, Zaur da dostumuz, amma bunların yerini... Əsas oldu ki, sən bir dənəsən. Öpürəm. Öpürəm. Sağ ol, bir sağ ol, davulçuydu. Göstərin nömrəni, göstərin İnstagramı. Bugün elə ifaçılar var ki, onlara... Mən inanmıram pis söz deyələr. Hər bir haqqında yaxşı sözlər deyəcəklər. WhatsApp-ımız da aktivdir. Instagram-da mesaj bölümümüz də aktivdir. Kimin gücü, kimin imkanı nəyə çatır, ora yazsın. Hər birini də səsləndirəcəm. Elə prodüserimiz dərhal mənə göndərir. Dəvət edim, hansı gəlsin? Bəlkə də üçü birlikdə gəlsin. Yox, tək-tək gəlsin. Üçü də dadlı, duzlu meyvələrdir. Dəvət edim, xanım təkdir, xanımı dəvət edək. Bəh, bəh, bu gün elə də geyinib, elə bilir milli geyimdə gəlib. Gözəl Göyçək, Qarabağlı balası, hə, öz ifası ilə proqramımıza giriş eləyəcək. Şeydə canlı-canlı ifalar olacaq. Dedim, bir ifa ilə davamını canlı oxuyarsan. Gültəkin, Qarabağlı gəlir, dostlar, öz ifası ilə. Ya Allah! Yaşıl düzlər, göy çəmələr, yaşıl düzlər, mehriban bu sizə manalım.
təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun. İbo, salamlayıram hər birinizi. Vallahi fonoqram oxumaq mənlik deyil. Arxada gördün nə dedi? Deyir Gültəkin Qarabağlıdır amma Şirvanmanı oxuyur. Nə olacaq ki? Kim deyər onu? Mən bilirəm kim deyir. Gəlsin. Ha, kim deyər onu? Sən də hansı deyər onu? Məncə Sabir Əliyevin layiqli davamçısı deyər onu. Çavuş deyər onu. Hə, dedi, dedi. Amma dedi. Hər birinizi salamlayıram məndə. Bayramınız mübarək olsun. Allah bütün oruc namazlarınızı qəbul eləsin. Neçə gözəl illərə, bayramlara çıxaq. Allah həmişə xalqımızı belə toylu, büsatlı, bayramlı eləsin. Xoş İnşallah. Gəldin, Aygül Təkin. Xoş günlərə gələk. Buyur, əyləşəm. Adamlar necə qarşılayır qonağı? Əla. Necə də, necə? Gələndə nə deyirlər? Sən məndən yaxşı bilərsən. Mən bilirəm, heç səndən də soruşum, görüm hələ o Fərid razılı yoxdur. Yeyə biçməyinə. Həyat yoldaşın Ağdamlıdır? Yox, Kürd Əmirli. Ona görə Şirvan gözəlləməsi oxudum da. O da mənim kimi Ağdamlılardan. Bəli, bəli. Yəni ki, yarımısınız. Yarımısınız. Siz yarımısınız, hə? Biri Kürd Əmirlə, biri Naxçıvanda. Allah var eləsin hər birini. İşlər necədir? Şükür Allaha. Yaxşıdır. Bir aydır biraz... Balalar nə edir? Böyüyürlər. Neçədir? İki oğluydu səndə? Yox, bir qız, bir oğlan. Böyüyansıdır? Qızım. Qızın neçə yaşlı? 6 yaşın içindədir artıq. Oğlan balacadır. Hə, oğlan umumay. Hansı dəcəldir? Oğlan. Sənə deyəsən, imkan vermirlər bu efirlərə çıxasam. Özüm bilirsən də, yorğunçuluq, xəstələnirlər. Düzəldirəm. Kuşda bu qızılcadan, nə biləm o obsilərdən. Qızılca tutdular biraz ondan. Elə biraz özümüzə gəlirdik, yenə də xəstələndilər. Elə yatmamışam neçə gündür. Amma dedim, İbonun yaxşı, görüşünə həqiqətən getməliyik. Sağ ol ki, dəvət edirsən. Sənə çox istəyənlər həqiqətən çoxdur, onu bilirəm. Sənət dostlarından amma istəməyənlər də var, ha. Olan da Allah canını sağ eləsin. Dəqiq. Allah hidayət eləyər, inşallah dəqiq, onlar da yollarına gələr. Duaların. Bəli. Axı bizim, bilirsən də, dedin ki... Niyə istəmirlər səni? Xanımlar, bəyləri demirəm. Bəylər özləri bilər, xanımlar. Yəqin məni... İstəmirlər deyəndə, yəni 2-3 dənə ola bilər də, yəni o 2-3 nəfər. Yəqin məni... Mən olduğum kimi qəbul eləmiblər də ona görə. Səbəb? Olan ürəkləri o cürdə. O, içəridə o bir qurt var, o. Var, bəli. O, heç kim də, Seyfəddin doktor da onu müalicə eləyəmdir. Hansı kliniyə aparsan, o deriyə qardaş. Yox, mümkün deyil. Geri qaytar. Ona ancaq Allah. Allah mallar da geri qayıdır. Qayıdır. O, hansı qapıya gedəcək, onu Allah bilir. Hə, gəl görüm. Quluzadə. Sizin müşahidlə çağıracaq. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bə, nə bildin Quluzadə kimdir? Tezə, nə olur? Dəvət eləyə gəlsin gözəl ifası ilə canlı-canlı bugün. Deyib ki, Həmid programı partladırsa, mən də elə yerlə geçsən eləyəcəm buraları. Siyavuş Quluzadə gəlir. Hə, indi vur. Hoş geldin. Hoş gününüz olsun İbrahim Bey. Akşamınız xeyir olsun. Mən də efir qarşısında əyləşən bizi dəyərli tamaşaçıları salamlayıram bu bayram münasibətilə. Hər biriniz ürəkdən təbrik edirəm. Sizləri, dəyərli qonaqları, bax çox dəyərli musiqiçiləri salamlayıram. Allah hər birinizdən razı olsun. Təşəkkür edirəm bax bu gözəl gündə, bayram gündə. Mən də sahib seçib dəvət eləmişəm. Gəlirəm əyləşəm. Üzrə qal. Nə dedin? Nə oxuyacaq? Nə dedin ona sən? Dedin özü Qarabağ. Yox, əvvəl bildim, sonradan bildim ki, hə, yoldaşı Şirvanlıdır da, ona görə. Onun xətrinə. Var ol, var ol. Bilmirdin ki? Yox, bilirdim, burası fikrimdən anı bir moment, hə, olur da. Unutdu, bağışla, bu dəfə keç günahından. Siyavuşlar necədir, ay Siyavuş? Çox sağ ol, İbrahim qardaşım, təşəkkür edirəm. Allaha çox şükürlər olsun, Allah xalqımıza gözəl günlər, toylu, büsatlı günlər qismət eləsin. Bizlər də gələk, bax, bu dostlarımızla bərabər iştirak eləyək inşallah. Deməli, proqram başlamamışdan qabaq, Siyavuşla bir həyətdə söhbət edirəm. Siyavuş, sən niyə bu qədər çox istəyirlər? Həqiqətən çox istəyirlər. Niyə bu qədər sevgi, səsinin fərqliyidir, yoxsa özünü aparmandır, səhnə mədəniyyətidir? Bu sevgi nədir? Səhnə mədəniyyəti, xasiyyəti. Valla nə bilim, istəyən də sağ olsun, istəməyən də sağ olsun, var olsunlar, dəyərli xalqımız, millətimiz. Bunda elə bir dil var ki, ilanın yuvasından çıxardar. Hə, ola bilər, indi onu tamaşaçı deyər də, mən özümdən deyim ki, məndə bu yaxşıdır. Amma hər şey qoyaq qırağa, yəni şirin dil ola bilər, mehriban ola bilər. İfan olmadısa o şirin dilin heç məlumatı deyil. Təbii ki, xalqımıza mən belə gəlir ki, ədəb ərkan da vacibdir və toylarda mən belə gəlir ki, ifa da vacibdir. Bugün anonsu paylaşanda, deməli bizim İboşo səhifəsində, mənim özümdə də yazmışlar ki, Sabir Əliyevdən bir oxuyar. Hə, ruhu şad olsun, mənim dəyərli ustadır. Mən ümumiyyətlə bütün verilişlərlə, sizin də verilişlərlə, bütün kanallarda harada oluram, toylarda da, dəvət aldığım toylarda, mən deyərdim ki, dəyərli sənətkarımı Sabir müəllimin repertuarın başdan ayağa məndən istəyirlər. Əzbər bilirsən onun repertuarını.
Sabir Əliyevin repertuarını əzbər bilirsən? Əlbəttə ki, hamısını. Nə mahnı var hamısı? Çox təsadüf ola bilər ki, bəlkə 70-ci ildə də oxuyub ola bilər də ona, amma izləyirəm hamısını da oxuyuram. Onda da mən olmamışam. Hə, onda da olmuş. Allah qanı qan rəhmət eləsin, qonşad olsun bu bayram günündə. Mürsəllə aran necədir? Ay qonşudam, Gültəkin. Bəli, Mürsəllə biz qonşuyuz. Qapı qonşusuz? Yox. Yoxsa məhlə qonşusuz? Mən 5-də, o 4-də qalır. Hə, sizdə bina evidir? Bəli. Təzə aldığın evdə? Bəli. Necədir orada vəziyyət? Əladır, qəşəngdir, yaxşıdır. Mürsəl... Biz köçəcəyik oradan. Mürsəl... Mürsəl deyə çox səs gəlir. Mürsəl köhnə qalandı yoxsa sən? Mən Mürsəldən öncə köçmüşəm. Ay, nə tər qonşudur? Əla qonşudur, valla səs... İkimiz də müğənni, səs-küy salın... Heç bir-birimizdə xəbərimiz olmur. Siz bir-birimizdə xəbərimiz olmur. Qonşulardan soruşmaq lazım ki, bunlar səs-küy salırlar evdə, oxuyurlar yoxsa yox. Qonşular ən düzgünün deyə bilər. Hörmətli Gültəkin xanım və Mürsəl bəyin qonşuları. Bir yazın görə elə, evdə nə səs-küy çıxadırlar, oxuyurlar, oxumurlar, birdən zilə qalxırlar, qalxmırlar. Mürsəl təzə mahnı yazdıranda bilirəm ki, artıq studiyaya gedəcək. Harada mıdır? Məşq eləyir. O deməli, bizdə evdə biri müğənni, biri aparıcı. Deyirəm, bizi gəlib evdə çəkərlər. Deyirlər, bunların səhnə mədəniyyəti yoxdur. Ev başqadır, səhnə bunların başqadır. Bunların nə tərəfə efrə bıraxırlar. O da uşaqlara görə bəhsdir. Orada otur, burada otur, dərs oxu. Sizə də yəqin olur. Bizdə də Mürsələ deyirəm ki, səsim nəsə axır vaxtlar sözümə baxmır. Deyir, ay, o boyda uşaqlara qışqırırsan. Hələ o yaxşı səsdir ki, səni utandırmır. Dəvət eləyə gəlsin. Gözəl ifasıyla proqramımıza giriş eləsin, dəyərli dostu, gözəl də səsli ifaçıdır. Mürsəl Ağazadədir, dostlar. Thank you.
gəl, Ağazadə, xoş gəldin, qardaş. Xoş gününüzə gələk, çox sağ olun, çox var olun. Mən də bütün xalqımızı salamlayıram. Dəyərli musiqiçilərimiz, həmkarlarımızı salamlayıram. Bayram münasibəti ilə ürəkdən hər birinizi təbrik edirəm. Xoş gəldin, qardaş, buyur, əyləşəyəm. Mürsəl, bu kimi mahnısı, Firuzə kimdir belə, oxumusan? Bu musiqi, Allah rəhmət eləsin, bizim gözəl sənətkarımız Kamandar İbrahimov. Aha, onun ifası. Bəli, bəli. Sən niyə oxudun məs Firuzə adında? Xoşum gəldi. Yox. Adını dəyişmək olmaz? İstəmədim dəyişmək. Necə oxunu belə də bəli. Saxladın? Haa, Firuzələri gəlsin onda. Tək adına mahnı var yoxsa yox? Məncə var idi. Kim oxuyur? Yox, yox, məncə vardı. Səhv eləmirəmsə Allah rəhmət eləsin. Sabir Əli oxumuyor, Kültəkin adına bir mahnı. Bir dənə mən oxumuyor. Nə qədər xanımlara mahnı oxuyub Sabir Əliyev, Allah rəhmət eləsin. Bir dənə Kültəkin oxumuyor. Bir rəhmətə getdiyim bu yaxınlarda. Reyhan oxuyan Aslan, Allah rəhmət eləsin. Səhv eləmirəmsə o oxuyub Kültəkin. Heç öyrəməmsən o ne zamanında? Niyə, özündə maraqlı deyil öz adın? Yox, maraq gözəl adım var bildiyim. Nədir mənası adımın? Gül təki, gül kimi deməkdir və yəni, oğlan kimi deməkdir mənası. Nə danışsın? Bəli. Gül oğlan deməkdir. Gül təki, bəli, gün təki. Yəni sən Türk oğlan kimi belə... Bəli, xarakterim. Da, xarakterim. Mən inanıram, Allah, bu qızdan gözləyirəm, vurub yıxar adamı. Vay o gündən buna nəsə səhv sual verəsən, efirdən sonra bas qoyar. Yox, Gül Təkin xanımla biz, bax bu İbrahim bəy, Gül Təkin xanımla bu ansamblla bərabər biz çox toylara dəvət alırıq. Yəni bir yerdə çalışdığımız toylarımız olur da, yəni bir yerdə. Gül Təkin xanım çox gözəl ifasıdır, həm də çox xanım xatımdır. Dəyərli yol yoldaşıdır, doğrudan da sadiq bir dostu, kişi kimi bir xanımdır. Xətirini də çox istəyirəm, özü də bilir onu. Və sənin adın mənası nədir? Valla, onu bilmirəm. Bilmirsən? Məli, Allah Taala bütün dünyasını dəyişənlərə bu bayram gündə rəhmət eləsin, ruhlar şad olsun. Amin. Amin, amin. Eşdiyimə görə evdə yəni belə deyiblər ki, rəhməti nənəm qoyub mənim adımı. Kimə qoyub, o kimə görə qoyub nənə? Bilmirəm, o nəyə görə qoyub mənə? Siyavuş adım nənə. Elə bir dənə mənə qoyublar var. Mənim adımı, atam qoyub adımı. Mən susam, mən səndən işim yoxdur. Mirsə, sənin adının mənası nədir? Adımın mənası mən bildiyim qədər yox, dinlə bağlıdır. Aha, onun din adlardandır. Nə gözəl. Nəsə burada problemimiz var elə bir. Üstü çıxın çöldə əllədik. Sən bu bayram günü nəysə, İbrahim, nəysə bayram günü eləmədi. Bu gün eləmədi, heç olmaz. Çaylarınız soyuqdur, soyuq çay içməyin. Sağ ol, ey İbrahim. Gəlçə görüm oradan içki çayı. Həqiqətən də var o. Mən burada... Asma deyə biz qonşu olmuşuq. Hə, isti çay gətirirəm sizə, çünki müğənnilərim üçü də canlı ifaçılardır. Soyuq çay içə bilməzdir. Soyuq çay orqanizmaya təsir eləyir. Səhnə arxasında da danışırdı. Siyavuş ki, Allah canını sağ eləsin. İbrahim həqiqətən də yedinka birincidir. Bəli, aparıcıdır ki, səmimidir, olduğu kimidir. Nə var üzrədir? Belə də ona görə yetim İbrahimi harada gəldi adını çəkirlər. Yox, əladır şey, qəşəng. Allah can sağlığı versin. Siyavuş. Can. Qəşəng oxu. Baş üstə, mənim gözüm üstə. Gözəl, bax, mənim dəyərli musiqiçilərimlə bərabər inşallah ki, bir gözəl ifalar səsləndirək. Gəl, gəl, görək. Canlı-canlı WhatsApp nömrəmizdə göstərin, Instagram səhifəmizdə yazın, yazın, oxuyacam hər birini. Ya Allah, buyur. Yoruldum, yandım ağrım yarım değmez. Hasretler yoruldum,
Əsgər Kamalın əlində. Kəllim zirqələrlə qoşmaq istəyir. Zirvelerle kavuşmak isteyen yol tapabilmirem valla duman elinden yol tapabilmirem duman elinden bağlar yaşanan onun barı mı sonun barı mı sonun barı mı Bağlar yaşadan onun barıymış Ey dostlar en uca dağların başı qarıymış En uca dağların başı qarıymış
Siyavuş Quluzadə. Təşəkkürlər ansamblımız, təşəkkürlər dostlar, çox sağ olun. Siyavuş, əlasan, möhtəşəmsən. Maşallah. Sarı musiqisi dostlarım, Allah hər birinizdən razı olsun. Amin. Siyavuş demək sən oxuyox ya. Gözüm nəyə sataşıb? Bir adam öz çantasını niyə gətirib öz gözün qabağına qoysun? Gətirib qoyub ora ki, heç kim orada götürüb eləməz. Bu niyə qoymuşsun Gültəşin ora? Nə qədər pul var ki burada? Yox, elə bir böyük pul yoxdur. Yox, ora niyə qoymuşsan? Niyə gözün qabağına? Özü də deyir ki, mən burada otustur, mən bura yaxşı. Deyir, mən o çantasını görmək üçün oturub burada. Əsas odur da. Bizdə burada heç nə etməsin, narahat olun. Qoy yanında, qoy elə burada qalsın. Elə tam yaxınında olsun. Dostlar, sponsorlarımıza təşəkkürüm var, daha sonra davam eləyəcəm. Besta düyləri. Hə, Gültəkin, evdə al, istifadə elə, istifadə eləmirsən sən. İstifadə eləyirəm. Məndən sənə məsləhət. Besta düyləri yapışmır, artımlıdır. Bir plov üçün, aş üçün nə lazım olandır ki, yapışmasın. O düylər verə, yapışır, adam yiyə də bilmir. Amma Bestada hər şey əladır, möhtəşəmdir, düylərin şahıdır. İndi bayram süfrənizdə elə Bestanın düylərindən bilirəm ki, dəmləmisiniz. Çünki mənə çox SMS-lər yazırsınız və Bestaya da təşəkkürlər edirsiniz. Besta yenilikləri ilə daha gözəl yeniliklər olacaq. Onların kampaniyalarımız da var. Hər biri haqqında məlumat verəcəm. Əziz Azərbaycanımızda fəaliyyət göstərən aşbazlar, siz də istifadə eləmirsinizsə Bestadan, artıq Bestadan istifadə edin. Toylarda aş gətirəndə elə qoy sizin də üzünüzü ağ eləsin bu Bestanın düyləri. Hə? Toy eləmək istəyirsinizsə Əlincə Saraya gedin. O zaman Masazır qəsəbəsi Qurtuluş 93-də yerləşir Əlincə Saray. Və toy olacaq cütlüyə Əlincə Saray rəhbərliyi tərəfindən də xüsusi bir hədiyə var ki, gedin orada toyunuzu eləyin, hədiyəmizi də elə sizə görün nədir, təqdim eləsinlər. 100-150 nəfər, 200-250 nəfər rizallarımız var. Ən gözəl, ən yadda qalan günlərinizi elə Əlincə Sarayda keçirdin. Siyavuşun da dostudur. Elvin bəli, mənim. Elvin dostumuzu salam deyirəm. Bizim dəyərli sadiq dostumuzdur, mərd dostumuzdur. Allah qorusun, işlərin avanda olsun. Amin. İlğım ədviyyatları, ədviyyatların möcüzəsini yaradır. Əziz xanımlar, əziz analar, bacılar, bişirdiyiniz yeməklər, şirniyyatlar və dəmlədiyiniz çaylarda da bizim ədviyyatlardan istifadə eləyə bilərsiniz. Şəkliyotlarımızdan, daha sonra burada darçınlarımız var, mixəklərimiz var, hər birini istifadə eləyin. Vətənindən birbaşa ölkəmizə gətiririk. Məsələn, sarı kökü öz vətənindən götürürük, gətiririk birbaşa vətənimizə və orada xam mal şəklində gətiririk. Daş dəyirmanlarında üydürürük, sterilizasiya eləyirik və paketləyirik. Paketləyəndən sonra isə sizin rahatçılığınız üçün ki, hansı ilə hansı tarixə kimi istifadə eləyə bilərsiniz, onu da üzərinə yazırıq. Bax, burada yazmışıq. Bu sarı kökü 26-sı 2-ci ay 2024-cü ildə satışa buraxılıb və 2026-cı ilə kimi istifadə edə bilərsiniz. Və bütün məhsullarımızın hər biri 2 il istifadəsi var. 200-dən çox ədviyyat növümüz var. Alın, istifadə edin. Təşəkkürlər bizim ev mebel şəhəri. Sizin evinizi gözəlləşdirəcək mebel. Mebellərin hər biri oradadır. Evinizin ölçüsünə uyğun, təmir eləmişsiniz, təmirə uyğun mebellər. Və köhnə mebelləri atırsınız bir kənara, yeni mebellər əldə edirsiniz. O yeni mebelləri də ucuz qiymətə bizim ev təklif edirsə, toy olacaq cütlüklərimiz üçün də xüsusi təkliflərimiz var ki, gedin deyin, bu tarixdə mənim toyumdur, sənədli sübutlu göstərin və sizə xüsusi endirimlər etsinlər. Kreditlə də tək şəxsiyyət vəsiqəsini təqdim edirsiniz, sənədləşdirilmə aparılır yerindəcə, çatdırılma, quraşdırılma biz tərəfdən, bizim ev tərəfindən həyata keçirilir. Ulduz 5115 sizə əlaqə nömrəmizlə əlaqə saxlayın. Qısa bir ara ayrılaq reklamlara, reklamlardan sonra davam eləyəcəyik. Besta düyləri, ilğım ədviyyatları, Əlincə Saray, bizim ev mebel şəhərinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edəcək. Besta düyləri, ilğım ədviyyatları, Əlincə Saray, bizim ev mebel şəhərinin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir.
bəh, bəh. Var ol, Qarabağlı balası, var ol. Hə, o Qarabağın suyu sənə halal olsun. Qalmısan orada, yoxsa yox, Qarabağda? Gör, uşaq yaşında, hə, sən anadan olandan sonra, yoxsa? Yox, mən Bakıda anadan olmuşam. Hə. Sahil qəsəbəsi, mənim doğma qəsəbəm. Qaradağ rayon sahil qəsəbəsi. Deyirsən, köçürəm oradan da, doğma məkandan. Yox, doğma məkana köçürəm. Elə sahildən sahilə köçürsün? Yox, Lökbatandan sahilə. Lökbatandan sahilə qayıdırsan, köçəlir. Niyə, səbəb nədir? Mənim işimlə əlaqəliyim. Hə, orada işləyirsən? Bəli, orada pedaqoji fəaliyyətim də var da. Mən məktəbdə işləyirəm. Uşaqlar artıq bağça, məktəb... Kim baxır bəs sən işdə olanda? Uşaqlara. Anam. Anan? Bəli. Qaynana yoxsa ana? Anam. Qaynanam da işləyir, bəs biz aralı qalırıq. Qaynana deyirsən, ana deyirsən? Ana deyirəm. Qaynana deyirəm. Bəli. Ay, nə gözəl. Daimə mehriban olun. Rəfiq olun. Sən onun qızı bəli, ol. O mənə çox istəyir. Olsun. Həqiqətən də mən də onu çox istəyirəm. Yəni, mənim anam necə məni əziyyətlə böyüdübsə... O da indi əziyyətini seçir. O da əziyyət çəkib. Ona görə də hər ikisi anadır da. Allah qorusun hər birini. Amin. Hə, dostlar, SMS-lər yazmışsınız. SMS-lər oxuyum, sonra rubrikalarım var. Onları eləməliyəm, mütləq şəkildə. Deməli, nələr yazmışsınız, nələr. İbrahim qardaş, salamlayıram hər birinizi. Böyük sevgi və diqqətlə baxırıq sizə. Qonaqlarınızı da salamlayırıq. Mürsəl bəyin fanatıyıq. Mümkün olsa ana muqamı ifa eləyər. Mürsəl bəy, bütün anaların şərəfinə. Salam İbo, Mürsəl qardaşa Kürdəmirdən salamlar. Toyumuza çağırmaq istəyirik, amma əlaqə yarada bilmirik. Haradan əlaqə yaratsın da, Mürsəl? Biz Kürdəmiririk. Sosial şəbəkə var. Nömrəm vardı orada. Nömrə yoxdur, belə... Elə Mürsəl Ağazadə. Mürsəl Ağazadə. İnstagramda yazsınız, orada mesaj bölümünə yazın, nömrəsini verəcək. Ramazan bayramınızı təbrik edirik. Hamımız sizin verilişi çox sevirik. Yazıblar, hər axşam da baxırıq. Var olun. Beylaqan rayonu Türklər qəsəbəsindən Sabir müəllimdir yazan. Bütün müsəlman dünyasını Ramazan bayramını təbrik edirik. Bayramınız mübarək. Bu gün oğlum əlinin 11 yaş tamam olur. Tovuz rayonundan baxırıq. Təbrik edirik əlini də. Mürsəl Ağazadə eşq olsun. Mənim yerlim, mənim qonşum. İnşallah səsi zirvələrdən gəlsin. Amin. Səlyan rayonu Xırdıllı kəndi. Xıdırlı. Bəli, bəli. Saldı yazan. Üzr istəyirəm İbrahim bəy. Mən burdan Səlyan rayonu Xıdırlı kəndini salamlayıram. Yerlərin. Bəli. Mən ən çox da orada toya gedirəm yəni. Bayramınızı təbrik edirəm. Başda Həmid müəllim olmaqla bütün ansamblı salamlayıram. Xalidə də salamlar. Gültəkin xanımdan ay ömrü mahnısını istəyirik yazıblar. İmişlidən Samətdin, Məhəbbət Kazımovun Ayik, Məhəbbətim, Son Məhəbbətim mahnısını istəyirlər. İmkan varsa qonaqlarınız üçlü şəkildə canlı oxusunlar yazıblar. Sabirabaddan. İmkan elə odur. Aha, musiqi sevərlərdir, hamısı yazıb. Bir nömrəli aparıcısı yazıblar. Var mı? Bəli. Mürsəl dostuma salam göndərirəm. Hörmətlə Mehran Gitara. Salamlayırıq Mehran qardaşımızı. İbrahim bəy, sizi və qonaqlarınızı salamlayıram. Verilişiniz çox baxımlıdır. Sükanı belə saxlayın. Allah Sabir müəllimə rəhmət eləsin. Çox sevdiyimiz müğənnidir. Ramiz də Astaradan yazan. Mürsəl qardaşımıza uğurlar. Hörmətlə Elşən Şamaxlı. İbrahim qardaş Salyan rayonu Xıdırlı kəndindən abim Rəşaddır yazan. Mürsəlin dayısıyam. Dayındır Rəşad. Rəşad, bəli, dayındır. Aha. Salamlayıram. 5 yaşlı Fatimə balamız da baxır. Fatimə də Rəşad dayının övladıdır. Qohumudur, qohumudur, yox, qohumudur. Qohumudur. Aha, axşamınız xeyir olsun Mürsəl Ağazadəyə salamlar, Elsəvər deyə yazan. Maşallah Mürsəl yığışıblara, qohum əqrəba dost danışamışsın. Mürsəl yəqin biləndən ki, verilişə çıxacaq. Axşamınız xeyir olsun, Gültəkin xanıma uğurlar arzu edirəm, inşallah. Bircə dəvət edərsiz, ifa eləyərik. İnşallah. Müğənnidir yazan. Kimdir? Yazmayın adını. Ay maşallah. Gəlib bir problem yox. İbrahim bəy, Mürsəl Ağazadəyə salamlar. Mərziyə, Sarvan, Aksuna. Salamlayırıq Mərziyə xanımı da. Şairə xanımı. Siyavuş Quluzadə, səni çox sevirik yazıblar. Toylarımızın şahı. Sağ ol. Var olsunlar, var olsunlar. Toylarının şahısan. Yəqin getdiyin toylarda da. Ola bilər. Hə. Mən burdan İbrahim dostum, bütün Azərbaycan bölgələrində çox oluruq toylarda. Bu dostlarla bərabər elə bizim mənim doğma elim obam. İmişli torpağına buradan salam yollayıram, Saatliyə yollayıram, salam deyirəm, Sabirabada, Şirvana, Cənub bölgəsinə, Masallıya, Şəmkirə, Tovuza bu yaxınlarda olmuşam, Gədəbəyə salam yollayıram, Göyçaya salam yollayıram, Yevlağa salam yollayıram, Mingəçevirə salam yollayıram. Bütün rayon şəhərlər. Bütün bizi izləyən toylarında iştirak elədiyim bölgələrdir, var olsunlar. Səs versinlər. Bu yaxınlarda inşallah bizim toyların ulduzu layihəsi başlayır bu ay, bir axırlarına yaxın.
Və orada da müğənnilərimiz çoxdur, tanınan ifaçı, tanıdığınız ifaçılar çoxdur. Orada da SMS yarışmadır, müsiflərimiz olacaq, amma SMS-lə inşallah səs verməyə çıxacaqlar. İnşallah, uğurlar arzu edirəm. Gültəkin xanıma salamlar, Bərdədən Elgiz yazıb. Əleyküm salam, Elgiz qardaşımız. Tanıyırsan da? Bəli, tanıyıram. Salamlayıram Elgizi. Salamlayırıq. Gültəkin xanım, səni çox istəyirəm. Sizin daimi tamaşaçınız yazıb. Daha sonra nələr yazıblar? Və son olaraq bunu da oxuyum, daha sonra rubrikamızı. İmişlidən Muxtarın atasıdır İskəndər. Sağ ol, ələlə. Sizi salamlayır. Həmidin ansamblı Siyavuş bəyi salamlayırıq. Və bu da bizim sonuncu SMS-imiz idi. SMS yazanlar çoxdur. Hələ bu qədər mesaj gəlməmişdi sənə. Hə, mesajlar çox olur. Həqiqətən. Rubrikamız var. Deməli, orada görəcəyiniz rayon adlarıdır. Həmin rayonların mahnılarını oxuyacaqsınız. Canlı ifa üçün mikrofonları götürün. İlk olaraq Gültəkin xanımdan başlayacağım. Gültəkin xanım, ilk rəsimi göstərin və Gültəkin də oxusun. Görək, hansı şəhərimizə, hansı rayonumuza həsr olunacaq o mahnı. Şuşa. Şuşanın Əla, götür görək Siyavuş mikrofonu, sənin üçün hansı Laçın? Ey Laçınım, Laçınım, Laçınım mənim Laçınım, Laçınım, torpağım mənim Laçınım, Laçınım, Laçınım mənim Laçınım, Laçınım Növbəti Mürsəl qardaşımız üçün gələcək rəsim. Ağdam. Kaş gəlib görəydi, alın onu diləydi. Ay dərdim ağdamı, ağdamı mən bəyəm. Ağlayan gözünü yaşının siləydi. Ay dərdim ağdamı, ağdamı mən bəyəm. Kaş gəlib görəydi. Və Gültəkin xanım üçün növbəti rəsim təqdim eləyək Naxçıvan. Əla, Siyavuş götür mikrofonu. Cəllabat. Ey, ey, qolum qanadım Cəllabat, qazım qanadım Cəllabat, deyvanı bana duyarım Cəllabat, ay Cəllabat, qolum qanadım Cəllabat, qazım qanadım Cəllabat, deyvanı bana duyarım Cəllabat, ay Cəllabat. Salamlar, sonuncu rəsim Mürsəl üçündür, vəssalam. Bununla, Şəmkir.
hər üçünüzə. Afərin sizə. Afərin. Mürsəl qardaş. İfa. Sənin imtahandan da çıxmaq hər adamın işidir. Növbəti imtahandan gör necə çıxarsınız. Ən çətini odur. Ya Allah, Mürsəl oxuyacaq. Kəlbin olmamın əziz şəhəri. Thank you.
sen dünyayı ciğer özün dünya boyda dünya san ana. Sana dünya desem dünyayı ciğer özün dünya boyda dünya san ana. Sensiz yetim kalır torpağında taşta. Sensiz dayana, yetim kalan torpağından taşta. Bütün kainata ana sana, bütün kainata ana sana. Ezim bete balı, ben aşık bete balı, böyle yemeye bete balı. Deyrem anam bir layla çaldı, anam bir layla çaldı. Derdi heçen bağlı aman ayağım aman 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 anama kurban ben olur analara kurban ben olur anama kurban ben olur analara kurban ben olur. Mürsəli sevənlər, Mürsəl üçün yazanlar, bax sizin üçün oxuduğum mahnı. Var olsun, Mürsəl. Bir rubrikamız da var, onu da eləyək. Bu imtihandan görüm necə çıxacaqsınız. Sonra dərhal Siyavuşun ifasına keçsə alacağım, rubrikadan sonra. Deməli, burada nədir? Burada rəsimləri göstərəcəm. Siz deyəcəksiniz ki, hansı müğənni, bu rəsim hansı müğənnini təsəvvür eləyir, təsvir eləyir. Deməli, Mürsəldən başlayaq. Bu dəfə o başdan başlayacağım. İlk rəsimi təqdim edin, dostlar. Görək, hansı Mürsəl tapacaq onu, yoxsa yox. Hə, sakit, kömək eləməyin. Sən Mürsəlsən. Hə, əldi bir də orada bir... Əli Kiram. O da ki, türklərin bir... Əli Kiram müəllimi salamlayır. Aha, Əli Kiram Bayramov, sənə asanı düşdü. Gələk Siyavuşa, Siyavuş üçün təqdim edin. Kömək eləməyin, xahiş edirəm. Bu nədir? Taf görüm indi bunu. O nədir? Bax, o... Nə deyirlər ona? Tər deyirlər də ona. Obisi hansı qəsəbəmizdir? Suraxanı rayonun hansı qəsəbəsidir? Meyxanaçıdır o. Pərviz bülbülə. Pərviz bülbülə. O pərdə, o da bülbülədir. Pərviz bülbülə, indi saxta xoş gəldiniz. Növbəti, Gültəkin xanım, sizin üçün. Bal oğlan. Bal, o da oğlan. Bal oğlan. Bal oğlan. Allah rəhmət eləsin bal oğlan. Gələk Mürsələ, Mürsələ, sənin üçün. Bu nədir? Nəfəs. Nəfəsdir, bəli. O... Tənəfis borusudur da orada, tənəfis o nəfələ. Halal olsun Mürsəl. Sağ olun Mürsəl. Ən çətini buydu, Mürsəl tapdı. Gələk Siyavuşa. Siyavuş orada nə deyir? Cavanşir. Cavan Zeynallı da şir, Cavanşir. Bəli. Növbəti təqdim edək. Hə, bunu yoxdur da. Bal Əli. Kim? Baş sağ ol, Bal Əli. Ballardan geldim ben de. Gördün dedim. O balıydı o değerli. Halal olsun. Neyiniz var?
Elçinin qızı Elisanın bugün 2 yaşı tamam olur. Təbrik edirik. Böyük qızlardan olsun. Elçin qardaş 100 yaşasın inşallah. Hə, Siyavuş gəl. Oxuya canlı canlı. Rubrikadan əla çıxdınız ha. Maşallah olsun. Balalini necə tapdın heç sən? Halal olsun sən. Canım baban kızı, gözüm baban kızı. Yürü durmuş
Bayram Efri belə olmalıdır. Bəli, Vüsal qardaşımız da var olsun, davulçu. Vüsal da ki, qatır, maşallah olsun. Toy oxuyanlar da belə olmalıdır. Bəli, bəli. İnşallah subayların toyunda bax belə inşallah möhtəşəm. Həm efirlərdə, həm də toylarda qan eləyən ifaçılardır. Kimin ki toyunda olmayıblar bu üç müğənni dəvət eləyə bilər. İnşallah, inşallah. Necə möhtəşəm keçir. Bu ansamblla da bərabər. Bu ansambl, İbrahim qardaş, çox-çox üzr istəyirəm, bu ansambl. Yəni toylarda bir yerdə çalışırıq. Həm yarı-yarı ansambldır, həm Əhməd qardaşımın ansambldır. Eyni zamanda həm də mənim. Yarı-yarı, 50-50. Bir yerdə çalışırıq. Pulu verəndə necə verirsiniz? 50-50-yə? Elə pulda biz də həmişə halalçılıq da özləri də bilir. Təm bölülük. Vüsal da ki, deyamır da. Manaf ağayı bilirsiniz ona nə deyir? Sağ olsunlar, həqiqətən də. Var olsunlar. Manaf müəllim bilirsiniz ona nə deyir? Nə deyibsə düzdür. Deyib sənin eybi örtən o davulundur. Allah can sağlığı versin qardaşımıza. Elməddinə də sağ ol deyirəm bu günlərim. Elməddin də ki, Şəmkirli balası, sən də çox sağ ol. Sağ olsun, o da mənlə. Hə, hal-hazırda bizə baxan tamaşaçılarımız var. Mənim dostum, qardaşım, belə uzun illər dostluq elədiyimiz bir insan var. Musiqiçilər yaxşı tanıyır, müğənnilər yaxşı tanıyır. Füzuli balası, Füzulinin fəxri Elşən Nizaməddin oğlu. Elşən qardaşımızı salamlayırıq. Səsli soru, ay canay. Salamlayıram səs rejissoru Elşəni. İnşallah bizə. Şirxanla Ayxanın toyunda var belə toylu, büsatlı bir güzel toy keçirdi inşallah. Elşən. Var ol mənim dostumdur. Elşən qardaşımızı öpürəm, salamlayıram. Yazanlar çox da amma mən istəyirəm ifa gəlsin Gültəkin xanım sizdən. Çünki bayram günüdür də, qoy cəmaat evdə həzz alsın. Deyirəm ki, valla sənin verilişində bu qədər mesaj gəlmiş. Məndən nə gedir ki, ifa avızın vaxtı gedir. Mən yoxumuram, eləmirəm. Salamlayıram Gültəkin xanımı. Çox istəyirik. Və daha sonra nələr yazıblar? Axşamınız xeyir olsun, xalqımızı təbrik edirəm. Gültəkin xanım, səni çox sevirəm. Yəni, bu tamaşaçıdır, xanımlardandır. Lazadan salamlar var sizə. İbrahim qardaş, axşamınız xeyir olsun, nə var, nə yox. Sabirabaddan baxıram sizə. Salamlayıram, və yazıram, İslamlı qonaqlarınızı salamlayıram. Mürsəl bəyi salamlayıram. Çox gözəl ifaçıdır. Mürsəl qardaşa xüsusi salamlar, Füzulidən Musa Qarabağlı. Salam, İbrahim bəy, şeir deyin, şeir bugün yoxdan ancaq ifalardır. Salyan rayonundan baxıram və Salyan rayonun əhlindən hər birinizə salamlar var. Bütün qonaqlarınızı salamlayıram. Kürdəmirdən yazıram, Kamrandır, Gültəkin xanım, ana-ata muğamı istəyirlər. Və Gültəkin xanımın əmisi oğlu yazır, Teymur. Salamlayıram. Qohum əqrabamızı baxır. Çoxdur yazanlar, ifa iləş. Yaşıl başlar,
Təşəkkürlər ansamblumuz, təşəkkürlər dostlar, çox sağ olun. Dostlar, sponsorlarımıza təşəkkürüm var, daha sonra davam eləyəcəm. Besta düyləri. Hə, Gültəkin, evdə al istifadə elə, istifadə eləmirsən sən. İstifadə edirəm. Məndən sənə məsləhət. Besta düyləri yapışmır, artımlıdır. Bir plov üçün, aş üçün nə lazım olandır ki, yapışmasın. O düylər verə yapışır, adam yiyə də bilmir. Amma Besta'da hər şey əladır, möhtəşəmdir, düylərin şahıdır. İndi bayram süfrənizdə elə Besta'nın düylərindən bilirəm ki, dəmləmişsiniz. Çünki mənə çox SMS-lər yazırsınız və Besta'ya da təşəkkürlər edirsiniz. Besta yenilikləri ilə daha gözəl yeniliklər olacaq. Onların kampaniyalarımız da var, hər biri haqqında məlumat verəcəm. Əziz Azərbaycanımızda fəaliyyət göstərən aşbazlar, siz də istifadə eləmişsinizsə Besta'dan, artıq Besta'dan istifadə edin, toylarda o aş gətirəndə elə qoy sizin də üzünüzü ağ eləsin bu Besta'nın düyləri. Hə? Toy eləmək istəyirsinizsə Əlincə Saraya gedin. O zaman Masazır qəsəbəsi Qurtuluş 93-də yerləşir Əlincə Saray və toy olacaq cütlüyə Əlincə Saray rəhbərliyi tərəfindən də xüsusi bir hədiyə var ki, gedin orada toyunuzu eləyin, hədiyəmizi də elə sizə görün nədir təqdim eləsinlər. 100-150 nəfər 200-250 nəfər rizallarımız var. Ən gözəl, ən yadda qalan günlərinizi elə Əlincə Sarayda keçirdin. Siyahuşun da dostudur. Elvin bəli, mənim. Elvin dostumuzu salam deyirik. Bizim dəyərli sadiq dostumuzdur, mərd dostumuzdur. Allah qorusun, işlərin avand olsun. Amin. İlğım ədviyyatları, ədviyyatların möcüzəsini yaradır. Əziz xanımlar, əziz analar, bacılar, bişirdiyiniz yeməklər, şirniyyatlar və dəmlədiyiniz çaylarda da bizim ədviyyatlardan istifadə eləyə bilərsiniz. Şəkliyotlarımızdan, daha sonra burada darçınlarımız var, mixəklərimiz var, hər birini istifadə eləyin. Vətənindən birbaşa ölkəmizə gətiririk. Məsələn, sarı kökü öz vətənindən götürürük, gətiririk birbaşa vətənimizə və orada xam mal şəklində gətiririk. Daş dəyirmanlarında üydürürük, sterilizasiya eləyirik və paketləyirik. Paketləyəndən sonra isə sizin rahatçılığınız üçün ki, hansı ilə hansı tarixə kimi istifadə eləyə bilərsiniz, onu da üzərinə yazırıq. Bax, burada yazmışıq. Bu sarı kökü 26-sı 2-ci ay 2024-cü ildə satışa buraxılıb və 2026-cı ilə kimi istifadə edə bilərsiniz. Və bütün məhsullarımızın hər biri 2 il istifadəsi var. 200-dən çox ədviyyat növümüz var. Alın, istifadə edin. Təşəkkürlər bizim ev mebel şəhəri. Sizin evinizi gözəlləşdirəcək mebel. Mebellərin hər biri oradadır. Evinizin ölçüsünə uyğun, təmir eləmişsiniz, təmir uyğun mebellər. Və köhnə mebelləri atırsınız bir kənara, yeni mebellər əldə edirsiniz. O yeni mebelləri də ucuz qiymətə bizim ev təklif edirsə, toy olacaq cütlüklərimiz üçün də xüsusi təkliflərimiz var ki, gedin deyin, bax, bu tarixdə mənim toyumdur, sənədli sübutlu göstərin və sizə xüsusi endirimlər etsinlər. Kreditlə də tək şəxsiyyət vəsiqəsini təqdim edirsiniz, sənədləşdirmə aparılır yerindəcə, çatdırılma, quraşdırılma biz tərəfdən, bizim ev tərəfindən həyata keçirilir. Ulduz 5115 sizə əlaqə nömrəmizlə əlaqə saxlayın. Qısa bir ara ayrılaq reklamlara, reklamlardan sonra davam eləyəcəyik. Besta düyləri, ilğım ədviyyatları, Əlincə Saray, bizim ev mebel şəhərinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edəcək. Besta düyləri, ilğım ədviyyatları, Əlincə Saray, bizim ev mebel şəhərinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edir.
Həmid müəllim, çox sağ olun. Verlikin adını dəyişirəm, dəli şov eləyirəm. İbo şov oldu, dəli şov. Bugün burada hər dəli elədik. Əjdaha şov. Maşallah, əjdaha şov da. Vay, əjdaha şov da, əjdaha ansambl. Həmid müəllim, möhtəşəmsiniz dostlar, hər biriniz. Çox sağ olun. Bax, o canavarlar və canavarlar. Üç canavar, bu canavarlar, tək canavar. Və İbrahim bəy, sizə təşəkkür edirəm ki, bax, belə imkanı bizə yaradırsınız. Dünya TV-nin rəhbərliyi başda olmaqla, bax, bütün sizlərə, bütün əməyə keçən hər dostlara təşəkkürümüzü bildirir ki, bizə bu şəraiti yaradırlar ki, xalqımıza, ifalarımıza çatdırıq. Allah sizə razı olsun. Dünya TV-nin də tək canavarı mənim. Bəli, bəli. Həqiqətən. Buraya oradan. Həqiqətən də. İbo, sağ ol. Sağ ol, Aybo, çox sağ ol. Bugün mən kollektivimə təşəkkür edirəm. Necə işləyirdilər onlar da. Maşallah. Və bir alqışlar da onlara. Adların deyim də, Mahirdir, Bahardır, operatorlarımız. Yaqub səs rejissoru, Emin PTS rejissoru, Qurban da orada rejissor. Hər işə baxaq. Bizdən bu qədər. Bizim səs rejissorumuz da Famil. Allah can sağ versin, bizim səsimizi yay... Və Davulçu da bir saldı. Təşəkkürlər. Davulçu, var o. Hə, bayramın... Elməhdi. Elməhdi. Niyə demirsiniz? Nə olar ki, indi məndən gəl. Sən... İşıq rejissorunuz kim idi? Yarı bay, yarı çək. Elvin müəllim, İlham müəllim, Xalid, Muxtar, Rəşad, Nəbi Qağa, sənin var ol, Həmid müəllim. Allah sizi var eləsin, elməhdi qardaşınıza, var olsunlar. Bəli. Bu axşamında, Ramazan bayramında gözəl ifalar davam eləyəcək. Mən sağollaşıram, inşallah sabah saat 7-də yenə canlı yayımdayam. Sabahda başqa bir qonaqlar, başqa bir abu hava var burada. İbu, əsas mesaj gəlir. Mesaj gəlir. Mesajlar bəlkə bir 300-ə yaxın mesaj gəlir. Bax, 300-ə yaxın. Yazan əlləri var olsun, xalqımız. Maşallah, SMS yazan bütün hər kəs. Səfa xanım baxır bizə, xalq ucu yarışmasında. Salamlayıram, bayramlarını təbrik. İnşallah Səfa ilə. İnşallah növbəti proqramda gözləyirəm. Tacir Ağdamlı Mingəçevirdə qalan Tacir qardaşım. Salamlayır. Yazanlar çoxdur. Hər birinizin əlləri var olsun. Xoş sözə deyən dilləriniz var olsun. Siyavuş qardaşım, Gültəşin xanım, Mürsəl qardaşım. Var olun, gəlin canlı ifaya. Canlı ifalarla proqramımız bitir. Hara baxacam? Bura. Sağ olun, gecəniz xeyir.